Fərhad kişi. Fərhad bəy, əvvəla Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların qəbri nurdur zaten. Onlar özləri nurdular zaten. Və biz bir dəfə də sizin evinizdə olmuşduq o müharibə dönəmində, xatırlayıram. Və şəhid bala qardaşı çəkdik. Və 10 ildən sonra dünyaya gələn oğul övladı, yeganə oğul övladı. Allah qəni-qəni rəhmət eləsin cəmi şəhidlərimizə. Həqiqətən də şəhidlərimizin hamısının ruhu qarşısında baş əyirik və bizə hətta nə qədər qazilərimiz olur, zəng edirlər, biz dəstəyimizi yenə də əsirgəmirik. Dövlətimiz də əsirgəmir onlardan. Ayrı-ayrı fiziki şəxslər də, özəl sektorda əsirgəmirlər və əsirgəməməliyik də. Həqiqətən də insanlar ölümün cənginə atıldılar. Heç nəyi gözə almadılar. Bax, 10 ildən sonra dünyaya gələn bir uşaq necə özünü atdı ölümün cənginə, necə özünü atdı o torpağın azadlığı uğrunda mücadiləyə, mübarizəyə. Həqiqətən də biz onların ruhu qarşısında baş əyirik. Hamımız, hamımız borcluyuq sizə. Fərhad kişini bugün studiyamıza gətirən başqa məqamdır. Fərhad kişi 27 ildir ki, bacısını görmür. 27 ildir ki, bacısından xəbəri yoxdur. 27 ildir ki, sonuncu dəfə Fərhad ki, özü də 1-ci Qarabağ müharibəsində iştirak eləyib. Və o 94-cü ildə isə Türkmənistanda olubdur. Bacısı ilə görüşüb və daha sonra isə əlaqələr tamamən itib. Və o gündən bugünə qədər Fərhad kişi öz bacısından nə telefon əlaqəsi var, nə bir görüntülü, ümumiyyətlə Türkmənistanla görüntülü danışmaq bu bir siz nəyə bənziyir? Elə bil ki, bilmirəm, dənizin içərisində şirin su axtarırsan, yəni ona bənziyir. İçməli su axtarırsan, ona bənziyir. Çətindir. Fərhad kişi də, indi istəyirəm elə materialını izləyək gəlin bərabər Fərhad kişinin. Mənim Vəliyev Fərhad qardaş oğlu, mənim oğlum Vəliyev bala qardaş Fərhad oğlu şəhid olub. Siz onu gəlib çəkibsiniz. Allah sizdən razıyam, çox razıyam. İndi isə bacımı axtarıram. Bacıma görə müraciət eləmişəm Zahir müəllimə. 27 ildir bacım yoxdur. Nə öldü xəbəri var, nə qaldı xəbəri var. Türkmənistanın Nebitax şəhərinin Qumdax qəsəbəsində yaşayır. İki qızı, üç oğlu var hal-hazırda. Mən bildiyimə görə şəkilləri zadı var məndə. Onun yoldaşı vardı, rəhmətə edib. İki baldızı var. Birinin adı Amandı, birinin adı Sərgirdi. Onlar Nebitaxda yaşayırlar. Qaynənəsi vardı, qaynənəsi də rəhmətə gedib. 1994-cü ildə yanımda olmuşam, getmişəm, yaşayışı da yaxşıdır. Ondan sonra əlaqam kəsilib. Özüm 92-ci ildə 1-ci Qarabağ döyüşlərində iştirak eləmişəm. Özüm yaralı olduğuma görə gedə bilməmişəm 2-ci dəfə. Bazımdan sonra darıxıram. Bazımı elə bir pərdənin o yüzündə olduq, bu yüzdən burnumuzu görünür bazımdan sonra. Xahiş edirəm ki, bazımı mənə qovuşdurasınız. Mənim nə atam var, nə anam var. Evin aman zamanı bir dənə oğlu vardı, o da getdi, şəhid oldu. Özüm bir dəqiqə təşraniyəm. Yəni, bacımı mənlə görüşdürsünüz. Çox minnətdar olaram sizə. Xahiş edirəm, məni bacımla görüşdürəsiniz. Yuxularımda görürəm. Elə birdən pərdənin o yüzündə, o dayanıb bu yüzündə bizi göstərmirlər bir-birimizə. Mənim ürəyim çox darıxır. Xahiş edirəm ki, bacımı tapıb belə-belə. Bacınız necə oldu, getdi Türkmənistana, hansı, necə ailə qurdu, burada mı ailə qurdu, getdi, yoxsa getdi orada mı ailə qurdu, mikrofona zəhmət olmasa danışaqdır. Maskanı çəkin, danışın, zəhmət olmasa, buyurun. Elə bir getdi orada ailə qurdu. Neçə yaşı vardı onda gedəndə? Olardı da bir 68-ci ili təvəllüddü də o. Neçənci ildə getmişdi? Bir 80...
89'da belə təxmin. 89-cu ildə 68 neçə 22 yaş eləyir də. 22 yaşında. Burdan kimdən getdi ora? Onu mən bilmədim də kimdən getdi. Xəbəriniz olmadı. Yox. 89-da mən Rusiyada dedim. Aha. Gəldim dedi də bu bazın çıxıb gedib. Tək getmişdi özü yoxsa? Kim saparmışdı onu ora mən bilmədim. Kimsə? Hansısa bir qadınla mı getmişdi? Bəli, qadınla getmişdi. Və ailə həyatı qurdu. Bəli, yoldaşının, siz 94-cü ildə üstündən təxminən 5 il keçir, gedirsiniz də ora. Yoxsa 5 ildən sonra getdiniz ora. Getdiniz, görüşə bildinizmi bacınızla? Bəli, görüşdüm əməlli baş. Yoldaşı onda sağ idi? Onda yoldaşı sağ idi, şəraitləri yaxşı idi. Harada yaşayırdılar, kənd idi? Qumdağın, Qumdağ şəhərinin 45 km aralıdır oradan. Qumdağın Qumdağ qəsəbəsi var orada. 5 km aralıdır şeydən. Şəhərdən. Orada yaşayır. Onda Neftax, mən gedəndə indi Neftax şəhərinin indi adı dəyişilibdir səhv eləmirəmsə. Adı nədir indiki adı? Bir dənə maraqlanarsan zəhmət olmasa. Qumdağ qəsəbəsində. Hə, Qumdağ qəsəbəsində yaşayırdı. Elə bir evlərin qabağı bazar idi. Aha. Bazar idi. Özlərin mağazası adı var. Nə qədər qaldınız orada? Mən təxmini qaldım, mən özüm də yaralı idim. Bəli. Çox İndiki qalan... adı Balkanabaddır, Balkanabad, bəli. Hə, yaralı idi. Onun görə 10 gün təxmini qaldım, qayıtdım. 10 gün qaldınız. Bəli. Siz Qarabağ müharibəsində yaralanmışdınız o zaman. Və elə yaralı-yaralı da getdiniz ora. Bəli. Mən 92-ci ildə Qarabağ, Rusiyadan gələndən sonra, 91-in sentyabrı könüllü olaraq Qarabağa getmişəm. Bəli, Allah köməyiniz. İlk döyüşlərim Şuşada olub. Şuşanın Malıbəyli kəndində döyüşmüşəm. Yaralanmaqda Ağdərən Xəsifət yüksəkliyi var, orada yaralanmışam, ağır yaralanmışam. Belimdə hal-hazırda mil var, özümdə 70 var, kontrujiyam. Biraz özümə gəldim, gedim bazımı axtardım, elədim, tapdım. İndi nə bilmirəm. Neçə gün, 10 gün qaldınız və döndünüz sonra? Hə, döndüm oradan, döndüm. Əlaqə nömrələri falan götürdünüzmü, yoxsa yox idi? Onda telefon yox idi. Onda yox idi. Bəli, telefon yox idi. Bəs şəhər telefonu, ev telefonları belə deyil? Yox, telefon yox idi. Sonra aranızda yazışmalar oldu mu, bir məktublaşma falan? Yox, baxşı, olmadı. Olmadı. Bacınız nə dedi, razı idi orada, yoxsa? Hə, razı idi, hər şey üzərində idi də. Hər şey özü nə işlə məşğul olurdu bacınız? Mən orada deyəsən xəstəxanada xadiməsi işləyirdi, bilmirəm. Qumdağın xəstəxanasında xadiməsi işləyirdi. Mən orada olanda bir oğlu, bir qızı vardı. Ondan sonra gələndən sonra belə gələnlərdən soruşmuşam. Hal-hazırda iki qızı, iki oğlu. Ən son gələn kim olub onun yanından sizə məlumat veribdi? Ən son məlumatı nə zaman almışsınız? Son məlumatı almışam. 97-ci ildə. 97-ci ildə. Təxminən bir 24 il bundan qabaq. Bəli, bəli. Amma 27 ildir ki, bacınızı görmürsünüz. Bəli, görmürəm, görmürəm. 27. Heç onlardan bir, məsələn, zəng gəlsin, bir məktub gəlsin, o ki, ünvanların hamısını bilirdi. Yəni, yaşadığınız yerə qədər bilirdi. Bəli. Ananızın, atanızın yaşadığı yeri, qardaş bacılarınızın yaşadığı yeri. Bəli, bilir, nəsə xəbər yoxdur da, mən özüm məsələdə olmaq. Yox, küskünlük söhbəti deyil. Küskünlüyünüz olmuşdu mu yoxsa? Yox, yox. Yox, nə küskünlük olacaq? Adam gedib ailə həyatı qurub. Yeganə məlumatdır ki, bu bizim məsələ proqramında Türkmenistanla bağlı aparılan qadınların köləliyə məruz qalmamağı var da yeganə məlumatı bu kişi verdi. Yəni, geniş əlaqəsi olan, imkanı olan, öz hər şey üzərində sərbəst bir qadın barəsində, Azərbaycan bir xanım barəsində yeganə məlumatı Fərhad müəllim verdi. Yəni, bugünə qədər Türkmenistanda aparılan qadınlarımız təcavüzə və köləliyə məruz qalması barədə məlumatlar almışıq. Ona biz bu ailə həyatı qurmaq. Yəni bilirsiniz, o dönəmlər biz yəqin ki, bizim proqramımızda bunların hamısı müzakirə olunubdur. O dönəmlər biraz çətin dönəmlər idi və işsizliklə bağlı ya həmin ki, bu hadisələr başlayırdı artıq yavaş-yavaş. Yəni biraz çətin bir dönəm idi. Məlumat kaş davamlı olaydı. Xanım da bugünə qədər öz ailəsi ilə, uşaqları ilə bir yerdə, yəni davamlı yaşamış olaydı. Yəni o dedi, bacınız sizə nə dedi? Dedi ki, necə gəldim, necə oldu, necə rast gəldim? Elə bir açıq demək olsa, mən bazımı alıverişimə aparıb satmışdım. Satmışdılar? Bəli. Yəni o dönəmlərdə bunların hamısı belə idi. Yəni böyük əksəriyyəti belə idi.
Yəni qadınları satmaq, orada da satmaq sizə bunu üzr istəyirəm, əxlaqsızlıq kimi qəbul edilməsin. Yo, yo, bu sadəcə olaraq bu gün də var da onlar, orada. Yo, onlarda adət ənənə kimi, yəni başlıq parası vermək, yaxşı pul verirdilər ki, orada, xanım gətirsinlər ona. Xanımlar Azərbaycanda da var. Çoxlu dərli pula gedirdi orada. Bəli. Xanımları necə? Yəni ki, bu kimsə özünə xanım eləyirdi, həyat yoldaşı eləməkdən ötürü yaxşı pul verirdi, məsələn, filan xaricdən mənə arvad gətirin də, yəni üzr istəyirəm ifadəmə görə bir xanım gətirin, mənim həyat yoldaşım olsun. Biz böyük əksər, bəli, bəli, bu məqsədlə, yəni satmaq biraz pis anlama gəlməsin. Yəni ora bizim gedən nə qədər qadınlarımız var. Biz ad elə qoyuruq. Amma sadəcə o dövrdə bu adət nədir? Bir ənənələri olubdu o dövrki dövrdə. İndi mən bilmirəm indiki zamanda onlar bu ənənə qalır yoxsa qalmır. Yəni Türkmenistanın keçmişdə olan ölkələrlə olan əlaqələrinin açıqlığını nəzərə alsaq, bugünkü qapalı mühitinə görə düşünmürəm ki, artıq bu ənənə orada davam eləyə bilsin. Birisi çünki bu Türkmenistana girmək də, çıxmaq da çox çətin bir məsələdir. Bizə viza yazdılar. Yəni vizadır, amma o vizanı vermək var, almaq çox var, çox çətindir. Yəni məhdudiyyətlər çoxdur orada. Demək, bacınız dedi ki, məni bura almaq məqsədi ilə gətirdi və aldı bu kişi və ondan ailə həyatı qurdu. Bəli, bəli. Necə bir insan idi onun həyat yoldaşı? Yaxşı insan idi, çox gözəl insan. Siz onunla rastlaşdınız mı yoxsa? Bəli, bir yerdə otururduq, dururduq, bəli. Onlarda mı qaldınız yoxsa başqa bir yerdə? Yox, onlarda. Məni yaxşı qarşıladılar. Mənə çox böyük. Evləri, işləri necə idi, şəraitləri? Evləri yaxşı idi. Yaxşı şəraitləri. Elə bir iki dənə evləri vardı. Tacib 3 dənə evləri vardı. Bir dənə şeydi. Onu çox imkanlı adam olub da belə çıxır. Bəli, mağazası adı vardı qabağında, evlərin qabağında. Yaxşı ailədirlər. Yoldaşın nə zaman rəhmətə getdi onun? Yoldaşı mən təxmini bilmirəm. Haçanın. Kim dedi onun yoldaşının rəhmətə getməyini? Onun yoldaşım Krasnovodskda var bizim rayonda. Bizim rayonun Kürdabad şəhərində var. Orada yaxşı paraşok zavodum orada. Belə işləmişəm. Deyib ki, yoldaşa ölüb. Yəni dəqiq məlumat. Hətta mən keçmək istəmişəm Türkmenistana, məni buraxmayıblar. Təxminən nə zaman keçmək istəyirdiniz siz? Hansı vaxt idi bu? Bu olardı da bir 2000-ci il zat filan. 2000-ci il. Yəni təxminən bir 21 il bundan qabaq. Bəli, bəli. 21 il bundan qabaq siz getmək istədiniz, alınmadı. Alınmadı, qoymadı. Sizin övladlarınız var idi mi onda? Siz ora gedəndə, bacınızın yanına gedəndə. Nəyim? Övladlarınız var idi mi? Bəli, bəli, var idi. Qızlarınız var idi, bəli, bəli. Neçə qızınız var? 3 qızım var. Üçü də var idi mi onda? Bəli. Amma oğlunuz sonra dünyaya gəldi. Bəli, 10 ildən sonra oğul, Allah ol oğul qismət elədi mənə. Ötdü. 27 ildir ki Fərhad bəy öz doğma, dost doğma bacısını görmür. 27 ildir ki, düz 27 ildir ki səsini belə eşitmir uşaqlar. Və heç bir əlaqəsi yoxdur. Bilmir, yaşayır, yaşamır, nə baş verib. Bacının da ondan xəbəri yoxdur. Bacı da bilmir ki, Fərhad bəyin başına burada nələr gəlibdir. 10 il sonra onun övladı dünyaya gəlib, oğul balası. Və o Qarabağ, 2-ci Qarabağ döyüşlərində qəhrəmancasına şəhid olubdur. O atanın bu faciələrindən xəbərsizdir. Qardaşın bu faciələrindən xəbərsizdir. Qardaş da bacıdan xəbərsizdir. 27 ildir ki, qardaşla bacı bir-birlərindən xəbərsizdirlər. 27 il insan necə axtarmaya bilər? Ya bacı qardaşı, ya qardaş bacını? Düşünmürəm ki, burada söhbət soyuq münasibətdən getsin. Yəni, ora elə bir qapalı məkandı ki, ora düşənlər, hətta biz burada soyuq münasibətdən niyə söhbət gedə bilməz? 25 il bundan qabaq öz qızlarını qoyub gəlmiş Mehribanın qızları belə ona sarmaş dolaş oldular. O ki, qalmış doğma bacı ora getsin. Orada sadəcə olaraq əlaqələr alına bilmir, alınmır. Yəni biz bura görmüşük gəlib 90% hamısı Türkmenistana gedən xanımlar və bəylərdir. Gəlib axtarırlar. Yəni ki orada it bata düşürlər, gedirlər o kəndə, o kənddən bu kəndə, buradan ora, oradan ora. Bəzən tamamən yerlər itir, dəyişilir. Əlaqə yox, kommunikasiya yox, telefon yox. Yəni bu saat heç bir əlaqəni qurmaq çox çətindir. Yəni həqiqətən çox çətindir ha. Türkmenistanla çox çətindir. Yəni və Fərhad kişi, sizə verəcəyim suallar var. Bir neçə dəqiqədən sonra bunu təqdim eləyəcəm sizə və sizdən onun cavablarını almaq istəyirəm.
bacınızla bağlı.